xəbərə keçməzdən əvvəl kanala abunə olun və bildiriş zingrafını aktiv edin. Videonu maksimum dərəcədə bəyənin ki, daha çox insan tərəfindən görülsün. Bizim kəhkəsələrimizin hamısını yandırdınız. Bizim kəhkələrin hamısını qırdınız. Bizə məxsus olan evlərin hamısını yandırmışsınız. Bugün amma gəlib burada... İndi görürsən, bir evdə yandırmamışıq, qoymamışıq. Sən görürsən, hələ də gülümsəyərək danışırsan. Amma sən bil, sən bizə düşməndən əlavə ermənisən. Sən erməni olaraq bizim əslimizə, nəslimizə, kökümüzə problem yaratmışsın. Sən buradakıları görürsən, burada onlarla əskəri siz zədələmişsiniz. Onlarla bu uşaqların dostu, qardaşı şəhid olubdur. Sənin oğlun, sənin bacın oğlu, sənin qardaşın oğlu, sənin əslin, nəslin kökün eləyib. Amma sən bilirsən, heç nə demə, madə qardaş demə, məndən sağ qardaş olmaz. Dayı, danlama, dayı. Sən ermənisən ona görə ki. Amma sən görürsən, bunlar sənə bax, bax, bu şansı yaradır. Sən bu özüvə aid olan bu zirzibili yığışdır getmə. Bir də axırıncı səfər olsun, get. Hər bir erməniyə çatdır. Axırıncı səfər olsun, bir də bizlə düşmənçilik eləmək istəyəsiniz. Az danla, dayı. Biz eləməmişik onu. Biz eləməmişik, o düşmənçilik. Mən fəhlə adamam, nə bilim, böyüklərinə yaradır. Biri oradan belə eləyir, deyir belə elə, biri də oradan deyir belə elə, nə bilim mən? Fəhlə, fəhlə, bura haradır? Bura adam rayonudur, ha? Sən nə cırdırırsan onda burada? Hə, mən burada yaşamıram, mənim evim ortadır. Hayır, sən burada nə cırdırırsan, bəs bura nəyə gəlmişsən? Hə? Yığışdırın zirzibilinizi, tez də yoxa çıxın buradan. Tez! Tez ey! Biraz cəhd tərpən. Bu qədər ola bilməz. Bu qədər ola bilməz. Biraz tez yığın, gedin. Qasırsa səmaçılıq deyir, hürüfəşir. Ey! Onu başa sal, telefondan istifadə eləməsin. Sən bir telefonu... Ancaq da telefonu. Alacam indi. Onu bir dəqiqə. Oxa cümbut, şu. Sın sıvayı jopu. Suka yığını. Qarəy! Ona denən bayraq əlinə yerə qoymasın. Hə denən bayraq əlinə yerə qoymasın. Beni tırkıq bayraq.